Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bugün sizlərlə sağlamlıq mövzularında faydalı məlumatlar verəcəyik. Lobya çox qiymətli və faydalı məhsuldur. Lobyanın tərkibində bir çox faydalı maddələr var. Lobya tərkibindəki olan zülalın miqdarına görə ətə və balığa yaxınlaşır. Məhz bu səbəbdən həkimlər hal-hazırda qırmızı ətin əvəzinə daha tez baxlalıları yemək tövsiyə edirlər. Geniş araşdırmalar nəticəsində sübut olunub ki, qırmızı ətin həddindən artıq miqdarda qəbulu insan sağlamlığı üçün ziyanlıdır. Həkimlər paxlalıları həftədə 2-3 dəfə yeməyi tövsiyə edirlər. Lobyanın tərkibində müxtəlif orqanik turşular, karotin, C, B1, B2, B6, PP, E vitaminlər, müxtəlif minerallar, digər faydalı maddələr var. Sağlam ol.az xəbər verir ki, lobyanın istehlakı immun sistemimizə çox müsbət təsir edir. CD qovucu təsirdə malik olan lobya, xüsusilə onun qırmızı növləri CD kisəsinə və CD yollarına müsbət təsir edir. Lobya dişlərin və damaqların sağlamlığı üçün çox faydalıdır. Lobya nəfəs yollarını selikdən təmizləyir. B qrupu vitaminlərlə zəngin olan lobya sinir sistemi üçün çox da faydalıdır. Sakitləşdirir, sinir sisteminin fəaliyyətini yaxşılaşdırır. Lobyanın tərkibində xüsusi maddələr var ki, bu maddələr qanda şəkərin tənzimlənməsinə kömək edir. Bu səbəbdən lobya şəkərli diabet xəstələri üçün çox faydalıdır. Kaliumla zəngin olan lobya ürək üçün olduqca faydalıdır. Ürək ritmini tənzimləyir, ürək əzələsini möhkəmləndirir, həmçinin kaliyum orqanizmində odemlərin azalmasına kömək edir. Lobya yüksək təzyiqdən əziyyət çəkənlərə də yaxşı kömək edir. Təzyiqi tənzimləməyə yardım edir. Lobya qanda xolesterinin səviyyəsini aşağı salır ki, bu da damarların tıxanmasının qarşısını alır. Lobyanın yeganə mənfi tərəfi bağırsaqlarda qazların əmələ gətirməsidir. Tibbdə buna meteorizm deyilir. Lobyanın bu xüsusiyyətini azaltmaq üçün mütəxəssislər lobyanı bişirməkdən əvvəl bir neçə saat ərzində suda islatmağı tövsiyə edirlər. Həmçinin suya bir qədər soda əlavə olunduqda lobyanın bu mənfi xüsusiyyəti azalır. Lobyanı uzun müddət ərzində bişirmək və foraya şüyür, radiyana kimi təbii köp əleyhinə otları əlavə etmək lazımdır. Pomidor elə bir tərəvəzdir ki, onu hər fəsildə yemək olar. Salatlarda, yeməklərdə, turşularda və müxtəlif yeməklərdə onlardan çox istifadə edilir. Pomidor xərçəng xəstəliyi ilə mübarizə aparır. Sizi beyin insultundan qoruyur, bədəninizin kökəlməyinə mane olur. Xərçəng xəstəliyi ilə mübarizə aparır. Milli.az dəyərlər.orqa istinadən bildirir ki, pomidorun tərkibində likopin olur. Pomidorun tərkibində olan qırmızı rəngli dənələr antioksidanlardır. Onlar hər cür xərçəng xəstəliyi ilə mübarizə apararlar. Aparılan tədqiqatlar göstərir ki, o insanlar ki, həftədə 2 dəfə pomidor sosundan istifadə edirlər, onlarda xərçəng xəstəliyi riski 36% azalır. 2013-cü ildə aparılan tədqiqatlar nəticəsində bəlli olub ki, likopin xərçənglə ilə mübarizə aparır. Pomidor beyin insultunun qarşısını alır. Pomidor beyin insultu riskini azaldır, çünki likopin yağlarının oksidləşməsini azaldar. Belə ki, oksidləşmə nəticəsində qan damarlarında tıxanmalar olur və bu da beyin insultu kimi riskini artırır. Əgər qan təzyiqiniz yüksəkdirsə, pomidoru çox yeyin. Pomidor yorğunluğunuzu aradan aparar. Pomidorun tərkibində çoxlu vitamin vardır. O cümlədən E, B6, B3, C, A, K, S vitamini yorğunluqla mübarizə aparar. İmmun sistemini gücləndirər. Bu tərəvəz həm də qocalığı gecikdirər. Əgər cavan qalmaq istəyirsinizsə, pomidor yeyin. Arıqlamağa kömək edər. Pomidorun tərkibində 93% su olduğundan susuzluğu aradan aparar və bədənə az kalori verər. 100 qram pomidorda 17 kilokalori vardır. Ona görə də arıqlamaq istəyənlər bu tərəvəzi rahat yeyə bilərlər. Bu tərəvəz həm də yeməklərin rahat həzm olunmasına yardım edər. Cavan və gözəl dəriyə səbəb olar. Pomidorun tərkibində likopin olduğu üçün hüceyrələrin qocalmasının qarşısını alar. Mütəxəssislərin nəzərinə görə pomidorun qabığı dərini təmizləyə bilər. Əgər təbii maskalardan istifadə edirsinizsə, dərinizin təmiz olması üçün ondan istifadə edə bilərsiniz. Pomidorun bir neçə dilimini üzünüzə qoyun və 15 dəqiqədən sonra yuyun.
mədəsi həssas olan insanlar pomidordan az istifadə etsələr daha yaxşı olur. Xiyar da pomidor kimi xərçəngin qarşısını alır. Xiyarın xərçəng əleyhinə olduğuna dair tədqiqatlar göstərmişdir ki, ondan xərçəng əleyhinə dərman hazırlamaq olar. Belə ki, bu tərəvəz xərçəngin qarşısını ala bilər və inkişaf etməsinə imkan verməz. Xiyar sinə, həzm, prostat xərçənginə qarşı mübarizə aparır. Xiyarın tərkibində su olduğu üçün dəriyə müsbət təsir edər. Onu daha şəffaf və lətif edər. Əgər xiyarın dərisini sevmirsinizsə, onu atmayın. Üz qaşınmasına və gün yandırmasına görə faydalı dərmandır. Əgər gözünüz şişibsə, gözünüzün üstünə xiyar dilimi qoyun. Xiyarın tərkibində olan silisium saç tüklərinin tez uzanmasına yardım edər. Xiyar ağzın pis iyini aradan aparar. Xiyarın bir dilimini götürüb ağzınızda 30 saniyə saxlayın. Xiyarın tərkibində olan maddələr ağzınızda pis iyi verən bakteriyaları məhv edər. Xiyar suyu diş ətindən əziyyət çəkənlər üçün də faydalı dərmandır. Xiyar sizi arıqladar və həzmi asanlaşdırar. Xiyarın tərkibində kalori azdır və həm də suyu çoxdur. Ona görə də arıqlamaq istəyənlər üçün çox faydalıdır. Xiyar bədəndə olan zəhərli maddələri dəf edər və həzmi rahatlaşdırar. Əgər qəbzlik probleminiz varsa, hər gün xiyar yeyin. Xiyar diabeti müalicə edər, qan təzyiqini kontrolda saxlayır. Xiyar suyunun tərkibində olan hormonlar insulin yaradan hormonlardır. İnsulin isə diabet xəstəliyinə qarşı faydalıdır. Xiyar suyu qanda olan xolesterinin səviyyəsini aşağı salar. Xiyar suyu qan təzyiqini də normada saxlayır. Xiyar dırnaqları sağlam saxlayır. Əgər əl və ayaq dırnaqlarınız tez-tez qırılırsa, xiyarın tərkibində olan silis bunun qarşısını alar. Xiyar sidik qovucudur. Xiyarın tərkibində 90% su vardır. Ona görə də sidik qovucudur. Sidiyin vasitəsilə bədəni zəhərlərdən təmizləyir. Xiyarı davamlı yemək böyrək daşlarını dəf edər. Xiyar alan zaman təbii yetişdirilmiş orqanik xiyar almağa çalışın. Çünki istixana xiyarlarının tərkibində faydalı maddələrlə yanaşı zəhərli maddələr də ola bilər.